sürücülərin özünə inam, öz güvənlə bağlı olaraq düşünürlər ki, heç bir zaman həyatları boyunca qəza və hadisələr baş verməyəcək. Ancaq unudurlar ki, biz qəza törətməsək də belə, sözsüz ki, digər insanlar tərəfindən bu qəza qaçınılmazdır. Təbii hadisələr tərəfindən də bu hallar baş verə bilər. Ona görə biz öz maşınımızın zəmanətli olmasını və qorunmasını istəyiriksə, sözsüz ki, kasko sığortaya müraciət etməyimiz daha yaxşıdır. Yəni kasko sığortasının təminat dairəsi kifayət qədər genişdir və cüzi məbləğlər ödəməklə şərti olaraq bu günlərin ortalama qeyd etsək ki, bazar dəyəri 30 min manatlıq bir nəqliyyat vasitəsinin təxminən 700-800 manat civarında bir sığorta haqqı ilə siz avtomobiliyyat vasitəsini sığortalaya bilərsiniz. Təbii ki, burada sığortalının yaşı, sürücülük təcrübəsi kimi amillər nəzərdə tutulur. Sığorta haqqının hesablanmasında yekun olaraq sığorta şirkəti sizə sığorta şəhadətnaməsi təqdim edir. Bu franşiza dediyimiz elementlər onları narahat edə bilər. Deyək ki, franşiza götürürlər, məsəl üçün 500 manata qədər dəymiş zərəri ödəmirəm. Müqavilədə belə yazılır. Siz buna fikir vermirsiniz, amma avtomobilinizin üzərinə deyək ki, bir ağac aşıb 500 manata qədər ziyan dəyib. Siz kasko sığortaya müraciət edirsiniz, çünki belə halda icbari sığorta sizə heç bir ödəniş etmir. Kasko sığorta gəlir, onu dəyərləndirir 400 manat məbləğində və deyir ki, biz sizin qarşınızda heç bir öhdəlik götürməmişik, bu 500 manata qədər. Ona görə sizə bu pulu ödəyə bilməyəcəyik. IQ alırsınız, sonra açıb sizə müqavilədə həmin maddəni, həmin bəndi göstərirlər və görürsünüz ki, özünüz imza atmısınız, amma oxumamısınız.